dövlətin dəstək proqramı 2,5 milyard manat təşkil edəcək. Reaksiya TV bildirir ki, bu sözləri Azərtaca İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Rüsal Qasımlı deyib. O bildirib ki, hazırda dünya iqtisadiyyatı donub. Tələb və təkliflər eyni vaxtda daralır, işsizlik artır, pandemiya bəşəriyyəti təhdid edir, səhm və əmtəə bazarları, xüsusən də neft qiymətləri çöküb. McKinsey'nin hesablamalarına görə bu il iqtisadi gerilmə dünyada 4,7%, Avrozonada 9,7%, Çində 2,7% və ABŞ'da 8,4% olacaq. Ən yaxşı halda dünya iqtisadiyyatı 2022-ci ilin 3-cü rübündə böhrandan əvvəlki həddinə çata biləcək. Bir sözlə Nassim Talebin qarası quşu nəzəriyyəsinə uyğun olaraq koronavirus böhranını 3 ay əvvələdək heç kim proqnozlaşdıra bilməmişdi. Amma qısa müddətdə dünya 21-ci əsrin ən böyük böhranına qədəm qoydu. Azərbaycan öz iqtisadiyyatının 2017-ci ildən start götürən artım tempinin sürətlənməsi trendinin kulminasiyaya doğru getdiyi bir vaxtda qlobal şoklarla üz-üzə qaldı. Azərbaycan hökuməti dünya iqtisadiyyatı yeni antirekordlara imza atdığı bir şəraitdə qlobal şokların və pandemiyanın nəticələri ilə mübarizə aparır. Biz birlikdə güclüyük motosu ətrafında cəmiyyətin bütün təbəqələrini və resurslarını böhranla mübarizəyə səfərbər edib. İndiyə də xalqı öz ətrafında birləşdirən şüarlar Fransada azadlıq, bərabərlik, qardaşlıq, ABŞ-da biz Allaha inanırıq, Meksikada öncə vətəndir, Pakistanda inan, birlik, qanun və başqa ölkələrdə müxtəlif formalarda ifadə olunub. Azərbaycanın antiböhran proqramının 2,5 milyard manat olmaqla ümumdaxil məhsulun 1/3%-ni təşkil etdiyini deyən Vüsal Qasımlı qeyd edib ki, Gürcüstan hökuməti 1 milyard gürcü lirəsi deyəndə, yəni ümumdaxil məhsulun 2%-nin həcmində yardım paketi qəbul edib. Rusiya 3 milyard rubl civarında yardım paketi qəbul edib ki, bu da Rusiya ümumdaxil məhsulun 0,3%-nə bərabərdir. Türkiyə ümumdaxili məhsulun 2%-ni təşkil edən 100 milyard lirəlik yardım paketi açıqlayıb. Göründüyü kimi, Azərbaycanın dəstək proqramı digər ölkələrdən müqayisədə kifayət qədər samballı və miqyaslıdır. Vüsal Qasımlı qeyd edib ki, qlobal şokların Azərbaycana təsirini azaltmaq üçün hökumətin dəstək proqramı zərər çəkən 4 sektora və 20 fəaliyyət istiqamətini əhatə edəcək. İqtisadiyyat Nazirinin rəhbərliyi ilə işçi qrupu sahələrin zərər çəkməsini 3 dərəcədə qiymətləndirib. Ən çox əhəmiyyətli və minimal ziyan çəkən sahələr. Belə yanaşma dəstək proqramının ədalətliyi və ünvanlılığı, habelə resursların səmərəli istifadəsi baxımından əhəmiyyətlidir. Bu çərçivədə 9 proqram layihəsi işlənir. İlk növbədə 44 min sahibkarı və 304 min muzlu işçini əhatə edər proqramı qeyd etmək lazımdır. Nəzərə almaq lazımdır ki, Azərbaycanda 1,6 milyona dək muzlu işçinin 915 min nəfəri dövlət və neft sektorunda çalışdığından müntəzəm qaydada maaşını alır. Qalan 640 min muzlu işçinin 304 min nəfərinin maaşına dövlət dəstək verəcək. Burada fəaliyyət sahəsinin çəkdiyi ziyanın dərəcəsinə uyğun olaraq sahibkarlıq subyektinin əmək haqqı fondu tərəfindən dəstəklənəcək. Əlbəttə, bu zaman əsas meyyər 712 min manat səviyyəsində olan orta əmək haqqı səviyyəsindədir. Eyni zamanda 290 min mikro sahibkar dövlət dəstəyindən yararlanacaq. Bu zaman onların 2019-cu ildə öhdəlikləri vergi həcmi əsas götürüləcək. Vergi güzəştləri və vergi tətilləri və ipoteka kreditlərinə dəstək verilməsi üzrə dövlət proqramı da işlənilir. Hazırda qlobal şokların təsiri ilə kredit ödənişlərində yarana biləcək çətinliklərin aradan qaldırılması üçün dövlət tərəfindən dəstək verilməsi planlaşdırılır. Təkcə ev təsərrüfatlarına deyil, bəzi sahibkarların da kredit ödənişlərində çətinliklər yaranması proqnozlaşdırılır. Hazırda 15,5 milyard manatlıq kredit portfelinin 7 milyard manatı ev təsərrüfatlarına, 6,1 milyard manatı isə özəl sektora verilib. Xüsusən də pandemiyadan daha çox zərər çəkmiş sahələrə, ticarət və xidmət sektoruna 2,4 milyard manat və nəqliyyat və rabitə sektoruna 1,2 milyard manat kredit verilib. Dövlət mövcud kredit portfellərinin dəstəklənməsi üzrə 1 milyard manat vəsait ayıracaq. Bu zamanda ziyan çəkən sahələr və kredit imtiyazları kimi kriteriyalar əsas götürüləcək. Sahibkarlığın inkişafı fondu kreditlərə 10% dəstək verəcək ki, bu da kredit faizinin əhəmiyyətli hissəsini əhatə edir. Çünki Azərbaycanda orta kredit faizi 14%, hüquqi şəxslər üzrə 8,8%, fiziki şəxslər üzrə 16,6% təşkil edir. Eyni zamanda yeni kreditlərə dəstək proqramı illik maksimum 15%-lik kreditləri əhatə edəcək.
və bu kreditin faizinin yarısını sahibkarlığa inkişaf fondu ödəyəcək. Dövlətin dəstək proqramına çərçivəsində kommunal xidmətlərin limiti artırılacaq və sərnişin daşımada sistem əhəmiyyətli müəssisələr, Azal, Bakı Nəqliyyat Agentliyi, Metropoliten, Dəmir Yolu və s. qurumlara da dəstək veriləcək. Bundan başqa dövlət sosial proqramlarının əhatə dairəsini genişləndirəcək və az təminatlı insanlarımıza dəstək veriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəhbərliyi ilə işçi qrupu da bu yaxınlarda müvafiq təkliflərini təqdim edəcək. Hazırda Prezident İlham Əliyev rəhbərliyi ilə Azərbaycanın müstəqillik tarixinin ən böyük iqtisadi dəstək proqramı həyata keçirilir. Belə sistemli dəstək proqramı son 100 ilin ən miqyaslı pandemiyasının ölkəmizə təsirini minimuma indirəcək və ölkəmizi post-korona dövrünə daha yaxşı hazırlayacaq. Dövlət proqramları vasitəsilə həm tələb, həm də təklif dəstəklənəcək və mikroiqtisadi sabitliyi qorunacaq. Bu günlərdə xüsusi karantin qaydalarına daha ciddi əməl etməliyik, çünki iqtisadi itkilər bərpa edə biləcək, amma sağlamlığı və insan həyatını qaytarmaq olmayacaq. Azərbaycan dövləti üçün əsas vətəndaş və onun layiqliyi həyatıdır deyə Vüqar Qasımlı bildirib.